Suriyanın vətəndaş müharibəsində xarici fərdi döyüşlərdən tutmuş beynəlxalq qüvvələr müxalifəti dəstəkləyir. Misir bu yaxınlarda irəliyə doğru addım atmaq qərarına gəlsə də, rolu təzadlı görünür. Prezident Məhəmməd Mürsi Suriya ilə onsuz da yaxşı olmayan əlaqələri daha da gərib. O, Livanın Hizbullah döyüşçülərinin Prezident Əsədə dəstək verməsini qınayıb. Alə Hizbillah ən yətrəkə Suriya. Hizbullah Suriyanı tərk etməlidir. Suriyada Hizbullaha yer yoxdur. Şiyə yaraqlı qrupunun Suriyaya açıq dəstəyi təriqətlər arası münaqişələri artırıb. Bu yaxınlarda Qahirədə keçirilən sünni ruhanilərin yığıncağında ehtiraslar qızışmışdı. Misrin şeyxi Yusif Əl-Qaradavi sünniləri Suriyada cihada səsləmişdi. Misir rəsmiləri vətəndaşlarının Suriyada döyüşlərə qoşula biləcəyini bəyan edib. Lakin sünnilərin əksəriyyət təşkil etdiyi Misirdə heç də hamı cihad tərəfdarı deyil. Məhəmməd Sudan müsəlman qardaşlarının Azadlıq və Ədalət Partiyasının üzvüdür. Onlar müsəlmanların ruhunu qorumaq istəyir. Lakin o biri tərəfi müsəlman olduğu da unudulmamalıdır. Müsəlman müsəlmanı öldürməməlidir. Prezident Mürsi isə xəbərdarlıqla çıxış edir. Suriya xalqı insanların taleyinə məhəl qoymayan regional və beynəlxalq dövlətlərin planlaşdırılmış etnik təmizləmə və qətliam kampaniyası ilə üzləşib. Deyilənlər İran şiələri və Moskvaya arxalanan Suriya hökumətinə aiddir. Rusiya Misrin çağırışlarını sual altına alaraq BMT-nin dəstəklədiyi uçuşlara yasaq zona təklifini rədd edib. Misir liderləri eyni zamanda nə silah, nə də hərbi personal göndərilməsi təklifi ilə çıxış edir. Əksinə, danışıqlara səsləyir. Çarə oturmaq, İranın Bəşər Əl-Əsədi oturmağa razı salmağa məcbur etməkdir. Suriya xalqını bu vəziyyətdən xilas etmək lazımdır. Müharibəni qızışdırmaq deyil. Müzakirələr çağırışı müharibənin 3-cü ili artıq köhnəlmiş səslənir. Təriqətlər arası münaqişələr artır, münaqişənin həlli isə hələ də uzaq görünür. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.